Bugün mən sizlere 2023-cü il Dövlət İmtahan Mərkəzinin Ədəbiyyat Fənni üzrə test toplusundan nəzəriyyədən testlerin izahını vereceğim. Demek, hansı bölmə nəzm və nəsr Azərbaycan şehrində vəzinlər? Bir ayla baxaq suallarımıza. Birinci suala baxaq. Hansı əsər heca vəzində yazılmamışdır? Demek, burada Səməd Vurğunun Azərbaycan şehridir, Aşıq Ələsgərin Dağlar qoşması, Əlavə Kürçalinin Vətən şehri, Vaqifin Pəri qoşması. Yəni bunlar hamısı heca vəzindədir. Amma Mirzə Rəhbər Sabirin əsərləri əruz vəzindədir. Ona görə də burada əkinci şehri əruz vəzindədir. Yəni biz belə deyək də 5-ci sinifdən 11-ci sinifə qədər Mirzə Rəhbər Sabirin hansı şehrlərini keçirik? Orta məktəbdə hansı şehrlər tədris olunur? Əkinci, bir də Neylərdin İlahi. Və hər ikisi də əruzun Həcəz bəhrindədir. Bunlar əruz vəzindədir. Ona görə də heca vəzində yazılmayanımız A variantıdır. İkinci suala baxaq. Şehrin daxili bölgüsünü müəyyən edin. Bölgü nədir? Fasilə. Yəni ahəngi yaratmaq üçün belə deyək də lazım olan şərtlərdən, tələblərdən biri də bölgüdür. Ki şehirdə ahəngi yaratmaq üçün gərək bölgüdən də istifadə eləyəsən ki, şehir bir ahənglə söylənilsin. Ümumiyyətlə, yəni bölgü nəzmin əsas əlamətlərindən, şərtlərindən biridir. Və bölgünün digər adları nədir? Sezura, duraq, ayaq, təqdi və s. Yəni şehirdə verilən fasilədir. İndi baxaq, bölgünü müəyyən edək. Hansı dağın maralısa? Yəni, harada, belə deyim, biraz fasilə verirsə, deməli, bölgü orada da. Hansı dağı maralısan? Hayf məndən aralısan? Sən də yardan yaralısan? Duruşundan qanıram mən. İndi, baxın, hansı dağı fasilə maralısan? Saya, hansı dağın neçə sayıd var? 1, 2, 3, 4. Maralısan neçə sayıd var? 1, 2, 3, 4. O zaman bu şehrin bölgüsü necədir? 4-4 şəklində. Eləcə də digər ərinə baxdı. Məsələn, hayf məndən aralısan. Hayf məndən, bura qədər saysaq 4 sayıd, davamında yenə 4 sayıd. Deməli, bu şehrin bölgüsü 4-4. D variantı. Üçüncü suala baxaq. Bizdən səhv istəyir. Sufi isən alıb satma, halalına haram qatma. Yolu nəyirsinə getmə, doğru yola nəzər elə. Şahsman Xətaydan verilmiş bir qərarlıdır. Demək, heca vəzindədir. Bəli, heca vəzindədir. Şahsman Xətay əruzda da yazıb, hecada da yazıb. Qərarlı janrından bir bənddir. Yaxşı, bunun heca vəzində olduğunu necə müəyyən edirik? Baxın, bax, heca vəzinin tələbi nədir? Birinci misrada neçə sayıd varsa, qalanlarında da o qədər sayıd olmalıdır. Yəni, ona görə də əgər saysaq, qərarlı neçə hecalıdır? 8 hecalı. Sufi isən alıb satma. Yəni 8-8-8 demək ki bu qərarlıdır. Yəni misralarda hecaların sayı bərabərsə demək ki bu heca vəzindədir. Və qərarlı janrından bir bənddir. Bəli, dedik 8 hecalıdır, qərarlıdır. Sonra aid olduğu nümunənin nə deyir burada? İlk bəndidir. Baxaq. Görək bu necə müəyyən edərik? İlk bənddir yoxsa son bənddir? Bu necə müəyyən edirik? Təbii ki qafiyə quruluşuna görə. Qafiyə quruluşuna görə. Və qərarlının birinci bəndinin qafiyə quruluşu necə olur? Eynən qoşmada olduğu kimi. Yəni ki, ikinci, dördüncü misra həm qafiyə, birinci, üçüncü misra sərbəst buraxılır. O zaman, amma digər bəndlərin qafiyəsi ilk üç misra öz arasında qafiyələnir. Dördüncü misra birinci bəndin axırıncı misrası ilə həm qafiyə olur. Yəni A, B, C, B, nə bilim, deyək ki, C, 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 B, yox, A, B, C, B, Ç, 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 B, D, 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 B və s. bu formada. İndi baxaq. Alıb satma, qatma, getmə, nəzər elə. Görürsünüzmü? İlk üç misra öz arasında qafiyələnir. Satma, qatma, getmə. O zaman bu ilk bənd ola bilməz. Bu orta bənddəndir. Nə də biz buna son bənd deyə bilmərik, möhür bənd deyə bilmərik, çünki şairin adı və ya təxəllüsü yoxdur. Təbii ki, bu orta bəndlərdən biridir. Nəyə əsaslandıq? Qafiyəsinə əsaslandıq ki, burada satma, qatma, sonra getmə, bunlar bir-birindən üçü qafiyələnir. Amma dördüncü misra qafiyələnmir bunlarla. Demək ki, bu orta bəndlərdən biridir. Cavabımız olar, demək, C variantı.
Sonra dördüncü sualda Seyid Əzim Şirvaninin Güşk ıl əsəri ilə Mirzə Ləpər Sabirin Neylərdin İlahi əsəri üçün ortaq cəhəti tapa. Demək ki, Güşk ıl müxəmməsdir, bildiyimiz kimi, musiqi ilə bağlı. Neylərdin İlahi'dəki qəzəl janrındadır. Və janrları təbii ki, fərqlidir. Biri müxəmməsdir, biri qəzəldir. Şeir vahidi. Şeir vahidi deyəndə bizdən nə istəyir? Misra, beyt, bənd. Düzdür mü? Güşk ılın şeir vahidi bənddir. Amma Neylərdin İlahinin şeir vahidi beytdir. Çünki qəzəllər beyt formasında yazılır. Deməli, B də ola bilməz. Vəzini, bəli, hər ikisi əruz vəzindədir. Yəni, qəzəllər onsuz da əruz vəzindədir. Müxəmməs də şifa edəbətdə də var, yazılı edəbətdə. Aşıq şeiri müxəmməs də var, yazılı edəbətdə də müxəmməs var. Yazılı edəbətdə ki, müxəmməs əruz vəzində olur, amma aşıq şeiri müxəmməs heca vəzində olur. Və Dəzim Şirvaninin yazdığı Güşk ıl müxəmməsi əruz vəznindədir. Ona görə də bunların ortaq cəhəti oldu ki, vəznləri eynidir. Yəni, əruz vəznində yazılır. Mövzu təbii ki, fərqlidir. Birində haqsızlığa, ədalətsizliyə qarşıdır. Biri də musiqi ilə bağlıdır. Və Güşk ıl ictimai şeirdir. Amma yəni, orada satirik üslub yoxdur. Ona görə də burada ortaq oldu C variantı. Beşinci suala baxaq. Birinin şeir vahidi fərqlidir. Bir də deyirik, şeir vahidi deyəndə bizdən nə istəyir? Misra, beyt, bənd. Baxaq. Qafqaz müsəlmanlarına xitab. Bu, beyt şəklindədir. Türkün nəğməsi bənd şəklindədir. Hikmətin fəziləti beyt şəklindədir. Türkün dili Şəhriyarın beyt şəklindədir. Bahariyyə beyt şəklindədir. Demək ki, hamısı beyt şəklindədir. Amma Türkün nəğməsi bənd şəklində yazılıb, bənd formasında. Ona görə də fərqli olan B variantıdır. Digərləri beyt, bu isə bənd. Altıncı suala baxaq. Sərbəst şeir üçün səciyyəvi olan cəhəti müəyyən edin. Ümumiyyətlə, mən sizə belə bir şey deyim də. Bax, vurğu intonasiya görəndə, yəni ahəng vurğu və intonasiya ilə tarazlaşır. Vurğu intonasiya qoy sərbəst şeir üçün açar ifadələr olsun. Vurğu intonasiya görəndə təbii ki, deyirik ki, bu sərbəst şeirdir. Uzun qısa hecaların mütənasibliyi görəndə deyirik ki, əruz vəznidir. Nə bilim, bütöv söz prinsipi gözlənilir deyəndə heca vəzni deyirik. Baxaq indi. Deyir ki, təqdirlərdə bütöv söz prinsipinin əsas götürülməsi. Bütöv söz prinsipi əsas götürülürsə, bu heca vəznidir. Sonra təqdir dilə bölgü deməkdir. Misralarda uzun və qısa hecaları mütənasib və uzun qısa deyən kimi biz bilirik ki, burada əruz vəzində söhbət edir. Uzun qısa heca əruzun açar sözləridir. Bax, bayaq dedim, bax, ahəng tarazlığı, intonasiya və vurğu vasitəsilə təmin olunması. İntonasiya və vurğu ilə ahəng təmin olunursa, deməli, burada söhbət sərbəst şeirdən gedir. Ona görə də 6-cı sualda cavabımız olan C variantı. Yəni, yenə deyirəm, sərbəst şeir üçün, baxın, intonasiya, vurğu. Bax, qoy bu bizim üçün olsun, açar ifadələr. Fasilənin sözün ortasında da düşə bilməsi bu əruz vəzindədir. Çünki heca vəzində bütöv söz prinsipi əsaslanır, fasilə sözün ortasında düşə bilməz. Deməli, belə. 7-ci suala baxaq, fikirlərdən birini heca vəzinin əlaməti kimi götürmək olmaz. Baxaq, bölgülü bütöv söz prinsipinə əsaslanması, bəli, heca vəzini bütöv söz prinsipinə əsaslanır. Bu, o deməkdir ki, fasilə zamanı söz parçalana bilməz. Yəni, söz bütövlükdə ya fasilənin bir tərəfində ya da digərdən, yəni söz ortadan parçalamaq olmaz. Amma əruz vəzini bütöv söz prinsipinə əsaslanmır. Yəni orada parçalamaq olar. Yəni fasilə sözün ortasına düşə bilər. Hecada yox. Demək ki, bütöv söz prinsipinə əsaslanır deyəndə biz götürürük heca vəzini. Misralarda uzun və qısa. Biz nə demişdik? Uzun və qısa heca nəyin açar sözüdür? Əruz vəzini. Demək ki, bax bu uzun və qısa heca söhbətinə görə biz bilirik ki, burada B variantı heca vəzinə aid ola bilməz. Bəli. Şifahi ədəbiyyatda da var, yazılı ədəbiyyatda da düzdür. Bütün şifahi xalq ədəbiyyatı zaten heca vəzindədir. Yazılı ədəbiyyatda da heca vəzini kim gətiribdir? Şah İsmail Xətai. Belə, misralarda hecaların sadəcə bərabərliyi, bəli, heca vəzni tələbidir. Azərbaycan xalq şeirinin yeganə vəzni olması, bəli. Demək ki, əruz vəzindən istifadə olunur ədəbiyyatda ki, Xəlil ibn Əhməd gətirib, bu bizim deyil. Ərəblərdən gəlib. Heca vəzni bizim öz milli vəznimizdir. Bir də var sərbəst şeir, hansı ki o da demək ki özümüzə məxsus olan deyil. 8-ci suala baxaq. Verilmiş bütün əsərlər üçün ortaq olmayanı tapaq. Türkün nəğməsi, ana, Cəfər Çapanın ana şeiri, bir də Seyid Əzim Şirvaninin Güşk ıl müxəmməsi. Bunlar üçün ortaq olmayan şeir vahidi. Bunların hər birinin şeir vahidi bənddir.
Bunlar bənd formasında yazılır. Ədəbi növə aidliyi. Bu ortaqdır da, hamısı da lirik növdədir. Janrı, bəli, bunların janrları fərqlidir. Misal üçün, deyək ki, Qışqıl müxəmməsdir. Amma Türkün naməsi ana, bunlar müxəmməs deyil. Ona görə də bunların janrı ortaq ola bilməz. Bir də ki, bəhirləri, düzdür. Cəfər Cabbarlının ana şeiri Müstəz bəhrindədir. Qışqıl rəməldir. Türkün naməsi də Həzəcdir. Ona görə də bunların bəhirləri eyni ola bilməz. Cavabımız olur 8-dən E variantı. 9-cu suala baxaq. Nümunə ilə bağlı bizdən səhv istəyir. Türkistan yerləri öpüb alnını, söylər dərdini sana, bayrağım. Üç rəngli əksini quzğun dənizdən, Ərmağan yollasın, yara, bayrağım. Deməli, deyir ki, 2-ci və 4-cü misralarda anafora var. Anafora nədir? Demək, təkrir növüdür, hansı ki, misraların əvvəlində təkrarlanan sözlərdir. Yəni, biz burada misraların əvvəlində təkrarlanan sözlər görmürük, düzdür. Ona görə də burada heç bir anaforadan söhbət gedə bilməz. Təbii ki, cavabımız olar A variantı. Deyək ki, şeirin ilk bəndidir. Təbii ki, biz bunun qafiyə quruluşuna əsasən müəyyən edə bilərik. Baxaq görək, sana, yara. Fikir verin, 2-ci misra ilə 4-cü misra həm qafiyə olur. Amma 1 ilə 3 sərbəst buraxıldı. Təbii ki, o zaman şeirin ilk bəndidir. Sonra deyir ki, metafor işlənmişdir. Tapaq da burada metaforu. Türkistan yerləri öpüb alnına, yəni insan öpər. Düzdür mü? Yel necə öpə bilər? Bu da bizə metafor. Hecra vəzindədir, düzdür. Azərbaycan bayrağının əsərindədir, düzdür. 10-cu suala baxaq. Deməli, hecra vəzni ilə bağlı səhvi tapaq. Deyir ki, vahid bölgü prinsipi pozula bilmir. Hə, indi mən burada diqqətli olaq. Deməli, biri var bütöv söz prinsipi, biri var vahid bölgü prinsipi. Baxın, heca vəznində bütöv söz prinsipi pozulmur. Bu düzdür. Nə deməkdir bütöv söz prinsipi pozulmur? O deməkdir ki, fasilə zamanı söz, misranın içindəki söz parçalana bilməz. Söz bütövlükdə ya fasilənin bu tərəfindədir, ya digər tərəfində. Amma heca vəznində vahid bölgü prinsipi pozula bilmir. Bu səhv fikirdir. Heca vəznində yazılmış şeirlərdə vahid bölgü prinsipi pozula bilər. Bəs nə deməkdir vahid bölgü prinsipi? Bu da o deməkdir ki, misal üçün, mən birinci misram 6-5-dirsə, deyək ki, bölgüsü. İkinci misrada deyək ki, misal üçün, 4-4-3 şəklində ola bilər. Bax, bu deməkdir. Və belə şeirlər var heca vəzində. Ona görə də heca vəzində yazılmış şeirlərdə bütöv söz prinsipi pozulmur, amma vahid bölgü prinsipi pozula bilər. Tutaq ki, sən bir uşaq, mən bir ana. Gə bölgünü tapaq, bax, sən bir uşaq, fasilə, mən bir ana. Sayaq, sən bir uşaq, 4, mən bir ana, 4. 4-4 oldu mu? Odur ki, bağlayam sana. Odur ki, 3, bağlayam sana, 5. Bu zamanda oldu 3-5. Yəni, birinizdə 4-4 isə, ikinizdə oldu 3-5. Deməli, burada vahid bölgü prinsipi pozuldu. Ona görə də 10-cu sualda səhv cavabımız olur A variantı. Bəli. Deyək ki, ədəbiyyatda işlənmə tarixi əruz vəzni ilə müqayisədə daha qədimdir. Bəli, birinci heca vəzni, sonra əruz vəzni. Sonra aşıq şeiri heca vəznində, bəli, aşıq yaradıcılığı da şifahi ədəbiyyatın bir qoludur. Təbii ki, dedik ki, bunların hamısı heca vəznindədir. Azərbaycan ədəbiyyatında 2 hecalıdan 16 hecalıya qədər müxtəlif heca şəkillərində istifadə edilmişdir. Düzdür. 2 hecalıdan 16 hecalıya qədər şeirlərimiz var. Məsələn, 103, 1, 1. Bax, bu 2 hecadan ibarət olandır. Sonra bəzən buna barmaq vəznində deyirlər. Düz deyir. Çünki hecaların sayına müəyyən edirik. Hecalar da sayında, yəni barmaqla sayırıq. Demək ki, 11-ci suala keçək, fikirlərdən biri səhvdir deyir. Sərbəst şeirdə qafiyədən də istifadə olunur, əlbəttə. Sərbəst şeirdə qafiyə də olur, yəni ahəng də olur, hər bir şey olur. Sadəcə hecadakı kimi və yaxud da əruzdakı kimi çox belə, belə deyim də, nəzərə çarpmır, amma olur. Sonra heca vəznində bölgü zamanı bütöv söz prinsipi pozulmur. Bütöv söz prinsipi pozulmur, amma bayaq dedik, vahid bölgü prinsipi pozula bilər. Belə düzdür. Əruz vəznində şeirlərin hecaların sayında fərq ola bilər. Bəli, əruz vəznində önəmli olan odur ki, uzun və qısa hecaların bərabərliyi, mütəmasibliyi. Yoxsa ki, əruz vəznində yazılmış şeirlərdə, misal üçün deyirəm da, birinci misrada 13-dürsə, ikincidə 14 ola bilər. Misal üçün deyirəm, ha, yəni bu mümkündür. Sonra, deməklə deyir burada başqa. Deyir ki, nəzimlə yazılmış əsərlərdə, necə baxırdı, qayalım, şun getdi, bax.
Hə, 11-ə baxırdı. Hə, deyir ki, C-də deyir ki, sərbəst şeirə bəzən səpkili şeir də deyilir, düz deyir. Azərbaycan şeirində əruz vəzni işlənmə tarixi heca vəzninə nisbətən daha qədimdir. Xeyr, əksinə, hecanın işlənməsi əruza nisbətən daha qədimdir. Ona görə də 11-ci sualda cavabımız olur E variantı. Gidək 12-ci suala. Nəzmlə bağlı səhvi tapaq. Aha, yazı ədəbiyyatında nəzmdədir. Nəzm, yəni nizam, intizam sözündəndir. Şeirdə sözlər müəyyən bir qayda ilə düzülür ki, bu da nəzmdir. Düzdürmü? Yəni şeir formasında yazılan əsərlər nəzm əsərlərdir. Adi cümlələrlə yazılan əsərlər nəsr əsərlərdir. Yazı ədəbiyyatımızda nəzmin tarixi nəsrin tarixinə nisbətən daha qədimdir. Düz deyir. Yəni, məsəl üçün, götürək Şifahi xalq ədəbiyyatı, ən qədim nümunələri əmək nəğmələridirsə, Hulavarlar, Sait Süleyman, bunlar hamısı nəzmdən oldu. Təbii ki, nəzmin tarixi daha qədimdir, nəinki nəsr. Necə ki, hecanın tarixi daha qədimdir, nəinki əruz vəznidir. Eləcə də nəzmin tarixi daha qədimdir, nəinki nəsrin. Ha, demək, sonra, üzr sualım, üstünüzə sağlık, biraz nasazam. Yəqin ki, səsimdən də hiss olunur. Hə, baxaq. Nəzm əsərlərində gülüş və alegoriyadan da istifadə oluna bilər. Əlbəttə, niyə də yox? Nəzm əsərlərində təbii ki, gülüş də ola bilər. Satira, yumor, alegoriya. Alegoriya nədir? Şəxsləndirmə. Yəni, insanların, heyvanlar danışır da, belə deyək, canlı əşyalar danışır heyvanlar ki, buna da alegoriya deyilir. Adətən yox, ümumiyyətlə təmsillərdə alegoriyadan istifadə olunur. Sonra C-yə baxaq. C-də nə deyir? Deyir ki, nəzmlə yazılmış əsərlərdə təhkir olunur. Salam bölük. Niyə olmasın ki, nəzmlə yazılmış əsərlərdə bəyəm mənzum hekayəmiz yoxdur, mənzum romanımız yoxdur, düzdürmü? Təbii ki, nəzmlə yazılmış əsərlərdə təhkir olur. Təhkir epik növ deməkdir, düzdür, əhvalatı danışmaq, söyləmək. Təmsillər də nəzmli olur, amma əhvalat danışılır. Nə bilim, mənzum romanlarımız var. Sonra, nə bilim, deyək ki, düz indi poema qarışıq janrdır, amma istənilən harda da orada əhvalat danışılır. Amma nəzm formasında. O qədərdir ki, mənzum hekayələrimiz nəzmlədir, amma təhkir əsasında təbii ki. Ona görə də C variantı səhvdir. Yəni, nəzmlə yazılan əsərlərdə təhkir olmur fikri bir mənalı şəkildə yanlış fikirdir. Nəzmdə ahəngkarlığın əsas şərtlərdən biri də bölgüdür, tamamilə düzdür. Və devam edək. İndi gedək 13-cü suala. Baxaq görək. Deyəsən, ben neyse düzgün eləmədim. Bir dəqiqə. Hə, belə. Demək, 13-cü suala baxaq. 13-cü suala baxaq. Deyir ki, Elevin diaqramının tələblərini nəzərə alaraq düzgün fikirləri müəyyən edin. Baxaq. Bizə şeir parçası verib, Aşıq Ələsgərin Dağlar qoşmasından, eləcə də Yaylaq əsərindən, ki, hər ikisi də burada qoşmadı. Hər şey Aşıq Ələsgərin Yaylaq adında qoşması da var, Gəralisi də var. Dağlar adında da iki qoşması var, bildiyimiz kimi, biri Nikbin, biri Bədbin. Birə, bahar fəslinin yaz ayları gələndə Nikbindir. Bir ay yarım da o bahardan keçəndə Bədbindir. Hər nəysə. İndi baxaq, demək deyir ki, misra daxili bölgüsü bütün misralarda eynidir. Baxaq görək. Bahar fəsli yaz ayları gələndə. Bahar fəsli. Bax, bahar fəsli yaz ayları gələndə. 4-4-3 olur. Süsənli sümbüllü lalalı dağlar. Burada isə süsənli sümbüllü lalalı dağlar. 6-5 olur. Yəni, gördünüz mü, bölgü eyni olmadı. Deməli, bir səhvdir. Bizə doğru lazımdır. Sonra deyir ki, şeirin birinci bəndidir. Necə yoxlayırıq qafiyəsindən? Əgər 2 ilə 4 qafiyəsə, 1 ilə 3 sərbəstsə, deməli birinci bənd. Bax görə. Deməli, lalalı dağlar, aralı dağlar. Lalalı, hə, bir də burada nə? Aralı. Lalalı, aralı. Bunlar həm qafiyədir. 2 ilə 4 qafiyələndir. Amma bir ilə, baxın, məsələn, yaz ayları gələndə, nə bilim, ərbabı, şahı, gədanı, yəni yoxdur, burada həm qafiyə yoxdur. Demək ki, qafiyəsi A, B, C, B. Onda birinci bənddir. Bəlkə ikinci şeirdə də birinci bənddir. Baxaq görək, könlüm qaranquş tək uçub qoynuna, gəzir hər yamacı, hər yalı, yaylan. Ruhum təzələnir, məst olur ürək, görəndə bıçağı, bu halı, yaylan. Baxın, burada da yalı,
Bir de halı. Aha. Ama birden üç sərbəstdir. Demek ki burada da birinci bənddir. Bir, iki, o birisinde de birinci bənddir. O zaman iki getməli deyim ortaya. Çünkü bu ortak cəhətdir. Kəsişməsinə getməlidir. Sonra baxaq. Deyir ki, heca vəzində. Təbii ki, aşkar əsgərdə heca vəzində yazıbdır. Bu düzdür. Onda cavabımızın biri oldu. 3. Sonra deyir ki, eyni mövzuya həsr edilib. Bax görək, eyni mövzuya həsr olunubdur bu əsər. Demək, dağlar, birində də yayla. Təbiət mövzusudur. Təbii ki, eyni mövzudur. Deməli, düz eləyib bunu ortaq cəhətə veribdir. 5-ə baxaq, müraciət formasındadır. Birinci şeirə baxaq görək. Deyir ki, bahar fəsli yaz ayları gələndə süsənli sümbüllü lalalı dağlar. Yoxsulu ərbabı şahı gədanı tutmaz bir-birindən aralı dağlar. Biz görürük ki, burada xitab olunmuyubdur. İkinci bir məqam. Əgər burada xitab olsaydı, dağlardan əvvəl vergül olardı. Çünki xitab sonunda gələndə vergül olur axı, düzdür mü? Demək ki, birinci şeirdə müraciət yoxdur. Yəni, müraciət əsasında yazılmayıbdır. Amma ikinci şeirimiz, bəli, müraciət formasında yazılıb. Burada yaylaqdan əvvəl vergülü görürsünüz mü? Və burada yaylağa görəndə bu çağı bu halı yaylaq. Ruhum təzələnir, məst olur ürək. Görəndə bu çağı bu halı yaylaq. Təbii ki, burada müraciət var. Ona görə də 5 düzdür. Birinci şeirdə yoxdur. Yoxsa ki, ortağa götürərdi əgər olsaydı. Və tərənnüm əsasında yazılıb. İkisi də lirik növdədir. İkisi də tərənnüm əsasındadır. Baxın, biz demirik ki, lirik növdə yazılan bütün əsərlərdə mütləq tərənnüm var. Və ictimai siyasi lirika deyə bir şey var. Sadəcə bu bədmin dağlar deyil. Bahar fəsli yaz ayları gələndə misrasına başlayan dağlar nikbin dağlardır. Yəni, hər iki şeirdə, belə deyim də, təbiətin tərənnümdə yer verilibdir. Ona görə də burada müsbət münasibət var. Müsbət münasibət də tərənnüm deməkdir. Sadəcə altı niyə götürmür? Çünki bu ortağa getməlidir. Çünki hər ikisində var tərənnüm. Doğru cavabımız nə oldu burada 13-də? Doğru cavabımız oldu. Demək 3, 4, 5. 14-cü suala baxaq. Yenə Venn diaqramı, Qaranquş şeiri, Əlağa Kürçaylının, bir də Cəfər Çaparlının ana şeiri. Baxaq, bizə nə deyir? Deyir ki, fərqləndirmiş hissəsində yazılabiləcək fikirləri müəyyən edin. Deyib, amma fərqləndirmiş hissəni özü də verməyib. Yəqin unuduqlar. Qarı almalıdır. Yəqin ki, ortağı istəyər. İndi gəlin baxaq. Qafiyə sistemi eynidir. Da eynidir deyirsə, deməli bu ortağı istəyir. Da fərqləndirmiş hissə deyəndə kəsişməsi istəyir bizdən. Bəli, bunların qafiyə sistemi eynidir. Misal üçün, Qaranquş şeirində görürəm yaz yağışı, yağır hiddətlə yenə, ildırımlar şaxıyır, göydə dəhşətlə yenə. Baxın, hiddətlə, dəhşətlə. Düzdür? Həm qafiyə oldum, iki ilə dörd. Amma yağışı, şaxıyır, ucu burada həm qafiyə olmadı. Demək ki, A, B, C, B şəklində qafiyələnir. O birisində de ki, əgər bütün bəşəriyyət ədüv vicdanım ola, ürək süqut eləməz aldığı fəxarətdən, rica və xəfə məkan vermərəm gər alimlər, bir ildə vəd edələr dəhşəti qiyamətdən. Diqqət eləsək bunun da qafiyə quruluşuna, bəli, deyərik ki, bunların ikisinin də qafiyə quruluşu eynidir. Sonra, hələ biz birinci bəndi dedik də, təbii ki. Əruz vəznindədir. Yox, götürə bilmərik, çünki Qaranquş hecadır. Amma Cəfər Cabbarlının ana şeiri, bəli, əruz vəznindədir. Sonra, mövzu baxımından eynidir. Belə deyim də sizə, əslində biraz bu məni çaşdırır açığı. Məsələn, mən bunu ortaq cəhət kimi götürərdim. Ana şeiri adı üstündə, ana mövzusundadır. Qaranquş şeirində də, indi o şeiri oxumuşsunuzsa, bilirsiniz ki, orada yağışın yağmasına baxmayaraq, şiddətli yağışın yağmasına baxmayaraq, Qaranquş ağzında yem bağlarını aparır. Yəni, havanı elə yarıb gedir. Yəni, onun üçün fərq eləmir. Da, tufan da qopsa, qiyamət də qopsa, bu yenə də bağları üçün ağzında, demək ki, yem aparır. Bağlarına yemək aparır da. Hə, ona görə də orada da bir anadan danışılır, bu birisində də. Sadəcə din bunu götürmür. Qaranquş daha çox təbiət mövzusunda götürülür. Sadəcə o şeirdə də belə deyəsə, yəni analıq hissini yalnız insanlara xas olmasından danışır da. Yəni demək istəyir ki, o şeirdə, yəni təkcə bu ana məhəbbəti, bu analıq hissi təkcə insanlara aid deyil. Bu digər canlılara da xasdır. Yəni ideyası budur, amma yenə də yəni ki, belə götürülür ki, daha çox bu təbiət mövzusunda götürülür. Ona görə mövzu baxımından eynidir, yazılmayıbdır. Hətta yəni cavablarında belə 3 yoxdur. Yəni mövzu baxımından eynidir, götürə bilmir. Hərçənd oxşarlıq var, o da orada da anadan danışır. Burada da Qaranquşun timsalında belə deyək də bir fədakar anadan danışır. Nəysə, 3 yoxdur cavabda. Yəni, amma biraz bu məndə belə beynimdə bir sual işarəsi yaratdı. Şeir vahidi bəddir.
Bəli, hər ikisində bəhtli şeir var idi. Heca vəznində də xeyir. Dediyimiz kimi, qaranquş hecadadır, amma o birisi əruz vəznindədir. O zaman ortaq nə oldu? 1-dən 4. Amma dediyim kimi, buna bir sual işarəsi qoyuram. Çünki, yəni, mən götürərdim də bunu. Burada da anadan danışır, bu birisində də. Yəni, o fakt qaranquş şeirində də ana məhəbbətinin digər canlılara da xas olmasından danışır. Yəni, nə qədər yağış yağsa da, nə olsa da, o balları üçün yem daşıyır. Yəni, burada bir qaranquşun timsalında bir fədakar ana obrazı yaradıb da, belə deyim. Ha, ona görə də, nə bilim, bunu ortaq cəhət kimi götürür. 15-ci suala baxaq. Verilmiş nümunə ilə bağlı səhvi tapaq. Şəhriyarın Heydər Baba Salam payamasından nümunə verirdi bizə. Baxaq görək, deyir ki, 3-cü misrada 2 bədii təsir vasitəsi işlənib. 3-cü misrada. Səhv istəyir bizdən. Baxaq da 3-cü misraya. Ağ buludlar köynəklərin sıxandı. Burada yaxşı insan köynəyini sıxar da, bulud köynəyini sıxmaz. Burada metafor var. Başqa heç nə yoxdur axı. Ona görə səhvdir. Sonra, ikidə deyir ki, beşlik şəklindədir. Bəli, Şəhriyarın Heydər Baba Salam poyaması hər bəndin 5 misradan ibarətdir. Beşlik şəklindədir və qafiyə quruşu 3A2B şəklindədir. Bu düzdür. Belə də ki, deyə bilərik də, məsəl üçün, baxın, yıxanda, çıxanda, sıxanda, görürüz mü? Bu üçün bir qafiyələndi. Bu üçün bir qafiyələnir deyə yıxanda, çıxanda, sıxanda. Bunlara 3 dənə eyni hərfi qoyuruq. Deyək ki, 3 dənə A. Sağ olsun, dağ olsun, sağ, dağ. Bunlar da ikisi qafiyələndi deyə. Bunlara da digər hərfləri qoyuruq. Onda olur 3A, 2B şəkildə. Mübaliqədən istifadə edilib. Baxaq görək, bayram yeni çardaqları yıxanda, Novruzgülü qarşıya çıxanda, ağ budlar köynəklərini sıxanda, bizdən də bir yad eləyən sağ olsun, dərdlərimiz qoy dikəlsin, dağ olsun. Bax, ya ki, dərd o qədər dikələr ki, dağa dönər, dağ boyda olar. Təbii ki, bu şişirtmədir. Bəli, burada mübaliqə var, axırıncı misrasında. Misra daxili bölgüsü 5-6 şəkildədir. Xeyr, bayram yeni çardaqları yıxanda. Novruzgülü qar çiçəyi çıxanda. Bunun bölgüsü, deməli, 1, 2, 3, 4, 4, 4, 3 şəkilindədir. Bayram yeri, bura qədər saatlər sayırıq, çardaqları sayırıq və sonra da yıxanda sayırıq. Bunun bölgüsü 4, 4, 3 şəkilindədir. Ona görə səhvimiz burada oldu nə? 1-dən 4. 5-ə də baxaq. Deyir ki, bədii təzad işlənməmişdir. Bəli, ziddiyyət yoxdur, bədii təzad yoxdur. 16-cı suala baxaq. Nəzm haqqında bizdən səhv istəyir. Nəzmlə yazılmış əsərlərdə sözlər dilin qrammatik tələbinə uyğun şəkildə sıralanır. Səhvdir. Belə demək istəyir ki, cüva ki, inversiya olmur. Yəni, əgər sözlər dilin qrammatik tələbinə uyğun sıralanırsa, bu demək ki, burada inversiya yoxdur. İnversiya nə deməkdir? Söz sırasının pozulması. Yəni, ona görə də, misal üçün, deyək ki, xəbər gəlir cümlənin ortasına. Adətən xəbər sonda olmalıdır axı. Və yaxud müddətə cümlənin əvvəlində olmalıdır. Gedir çıxır cümlənin ortasına və yaxud sonuna. Bu zaman deyirsən ki, inversiya var. Elə iş o düzdür. İnversiya nəzmdə də olur, nəsrdə də olur. Amma daha çox nəzmdə olur. Yəni, burada ahəngi tarazlaşdırmaqdan ötürü bəzən bilərəkdən inversiya etmək nəzmiyyətində qalır şairlər. Yəni, inversiya daha çox nəzm üçün xarakterikdir. Nəsrdə də olur, amma daha çox nəzmdə özünü göstərir. Onun görə bir səhvdir. Yəni, sırayla, belə deyim də, sözlər dilin qrammatik tələbinə uyğun şəkildə sıralanmır. Biz burada inversiya görə bilərik. Nəzmlə yazılmış əsərlərdə təkcədən istifadə olunmur. Və yaxud da dedik, niyə olmasın ki, bəyən mənzum hekayələrimiz yoxdur, mənzum romanlarımız yoxdur, sonra təmsillər nəzmlə deyil, hərçənd təkcədə əhvalat danışır. Deməli, iki də səhvdir. Üçdə deyir ki, ölçü qafiyə rədif bölgü nəzmin əsas əlamətləridir. Bəli, nəzmin əsas əlamətləri ölçü, qafiyə rədif bölgü və s. Bölgünün yerinə təqdir sezura duraq, bəli, bölgünün yerinə bu sözlərdən istifadə edə bilərik. Bunlar bölgünün digər adlarıdır. Ədəbiyyatımızda epik növün hekayə, povest, roman, sonra dramatik növün isə komediya, dram və faciə janrlarının nəzmdə yazılmış nümunələri vardır. Bax, belə deyim də sizə. Məsələn, götürək povest. Bütün povestlər nəsrli olur. Ona görə biz bunu doğru cavab kimi qəbul eləyə bilmərik. Cavabımızın səhv cavabı biri də 5-dir. Povestlər nəsrli olur. Nəzmdən povest yoxdur Azərbaycan ədəbiyyatında. 17-ci suala baxaq. Bu bizim sonuncu sualımızdır. İnşallah növbəti dərslərdə ədəbiyyat nəzəriyyəsinə bağlı digər testlərində izahı verərəm. Videonu bəyəndinizsə, kanalıma abunə olmağı və video like etməyi unutmayaq. 17-ci sualla, sonuncu sualla bitirək. Baxaq.
De ki, uyğunluğu bəyən elə. Yenə bizə şeir parçaları verir. Nə deyir bizə? Deyir ki, şeirin orta bəndidir. Gəl baxıq görək. Yerdən ayağını quş kimi üzüb, yay kimi dartınıb, ox kimi süzüb. Yenə öz sürünü nizamla düzüb, baş alıb gedirsən hayana, ceyran. Demək baxın. Quş kimi üzüb, ox kimi süzüb. Baxın, üzüb, süzüb, düzüb. Bak, qafiyələr görürsünüz. Deməli, bu üçü öz arasında qafiyələnirsə, bu ilk bənd ola bilməz. Elə? İndi ikinci şeyə bax. Demək ki, orta bəndlərdəndir. İkinciyə baxaq. İnsan bir uşaqdır, vətən bir ana, ömür bir çıraqdır, könül pərvanə. Yolumuz düşdümü bizim Şirvana? Yolunuz düşdümü bizim Şirvana? Gül açan heyvası narı məndədir. Demək, baxın, ana, pərvanə, Şirvana. Bunlar qafiyələndi. Yenə də üçü öz arasında qafiyələndi. Demək, bu da orta bənddir. Bir halda ki, üzr salam, burada PDF-də biraz yaxşı düşmüyübdür. Hə, demək ki, o zaman A variantı, hansı ki, şeirin orta bəndidir, bu ortağa geçsin. Çünki hər ikisində orta bənddir. İlk üç misra öz arasında qafiyələnir. İlk üç misra öz arasında qafiyələnirsə, demək ki, bu orta bənd olur. Sonra, deyir ki, epitet işlənir. Baxaq görək, hansında var epitet. Yerdən ayağını quş. Epitet nədir? Bədii təyin. Yəni, birinci söz birləşməsi tapaq. Birinci tərəfi necə-necə hansı sualına cavab versin, amma məcazi mənada olsun. Misal üçün, dərin fikir, nə bilim, ipək saç, məcazi daxı, amma necə-necə sual verir. Demək ki, bu epitetdir. Əgər bu şeirə bir də diqqət yetirsək, bu şeirdə epitet yoxdur. Deməli, B heç birinə uyğun gəlməz. Yəni, laf özünüzdə oxuyun, baxın, görün orada necə-necə sualına cavab verən, birinci tərəfi necə-necə sualına cavab verən məcazi mənalı isim birləşmə varmı? Varsa deyək, yoxdur axı. Müraciət formasındadır. Baxaq görək, birinci şeir müraciət formasındadır. Baş alıb gedirsən, hayana, ceyran, ceyrana müraciət edir, amma ikincidə müraciət forması yoxdur, xitab yoxdur. Demək ki, C gedər birinciyə. Daxili bölgüsü 6-5 şəkildədir. Baxaq, yerdən ayağını quş kimi üzüb. Bax, burada fasilə edirik. Yerdən ayağını, bölgü adısən, bax, belə iki xət qoyulur. Bunu göstərəmədim. Hə, kəs ayaq. Yerdən ayağını quş kimi üzüb. Aha, bu 6-5-dir. İkinci şeylə baxaq. İnsan bir uşaqdır, vətən bir ana. İnsan bir uşaqdır, 6 Vətən bir ana 5. Demək ki, bunların daxili bölgüsü 6-5 şəklindədir. Bu ortağa getməlidir. Çünki hər ikisində 6-5-dir. O zaman D gedir ortağa. D getdi ortağa. Cədəqə. Hə. Sonra deyir ki, birinci və ikinci misraların hər birində 2 təşbih var. 2 təşbih. Birinci şeyə baxaq, yerdən ayağını quş kimi üzüb. Burada birinci misrada bir təşbih var, quş kimi. Düzdür, yay kimi dartırıb, ox kimi süzüb. Yəni, bizim birinci bəndimizdə, yəni nə demək istəyirəm ki, görək biz bu eyni ortağa yaza bilərikmi? Bizim birinci şeirimizdə ikinci misrada var, amma birinci misrada iki dənə təşbih yoxdur. İndi ikinci şeyə baxaq, insan bir uşaqdır, vətən bir ana. İnsan bir uşaq kimidir, vətən bir ana kimidir, ömür bir çıraq kimidir. Kimidir, könül pərvanə kimidir. Təşbih tapamayan özümüzdən kimidir artırıq axı, kimi artırıq axı. Deməli, bəli, ikinci şeir parçasında birinci və ikinci misraların hər birində iki təşbih var. Ona görə də E variantı getdi ikinci şeirə. Beləcə, 1-ə C, 2-ə E, 3-ə A, D. Və salam, bu günlük bu qədər. Sağ olun.